Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qorxuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 55.1 kvadrat olan 2 otağa düzəlmiş tam təmirli mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizi tanış edirəm. Hal-hazırda mən mənzilin dəhlizindəyəm. Gördüyünüz kimi mənzil olduqca zövqlü və yaxşı bölgə ilə bölünmüşdü. Bura dəhlizdir. Sol tərəfdə belə bir mətbəx nəzərdə tutulub. Gördüyünüz kimi girişdə sağ tərəfdə isə belə bir qonaq otağı yerləşir. Qonaq otağından da eyvana çıxış var. Burası eyvandır. Daha sonra isə bura sanitar qovşaqdır, duş kabinası var. Gördüyünüz kimi bura isə yataq otağıdır. Xatırladım ki, kompleksdə məktəb, bağça və müxtəlif yaşı obyektləri mövcuddur. Mənzillə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.